Xocalı 32 il bundan əvvəl dünyada bənzərinə çox az rastlanan bir vəhşiliklə üz-üzə qaldı. Ermənilər Xocalıda soyqırım aktı törətdilər. Qadınları, uşaqları, qocaları, ümumilikdə 613 nəfəri qəddarcasına qətlə yetirdilər. Xocalı sakinləri öz doğma yurt yuvalarından əliyalın şəkildə, ayaqyalın şəkildə köçməyə məcbur qaldılar. Lakin bugün artıq Xocalı azaddır. Bugün Xocalı digər azad olunmuş ərazilərimiz kimi abadlaşır və öz əzəli əbədi sakinlərini qarşılamağa hazırlaşır. Bu evlər də tam hazır olandan sonra Xocalı sakinləri dala qayıdacaqlar, geri dönəcəklər. Allah qoysa mart ayın Noruz bayramında köç olur, birinci köç. Onda biz də gəl, mən də gəl, ailəm də gəlir. Hə, siz də köçəcəksiniz. Gəldik evimizi, eşimizi bərpə edirik. Allahın bu günə şükür bütün o yerdə qalan o qaçqın rayonlarda hamı da öz evlərini vətən İnsan yaşasında yatan çekir. Dedim Allah Teala, gedim Xocalını görüm. O çayın suyuyla içeyim. Ondan sonra bilirim, bir atam anamın qəbrini ziyaret edeyim. Ondan sonra Allah bilirim, istedim. Nə istəyir elə olur. Xocalı şəhərində biz 2023-cü ilin 12-ci ayın əvvəllərindən işe başlamışıq. Əvvəlcə başladığımız işlərdə demək bütün kommunikasiya xətlərinin yer altına köçürülməsi olubdur planda. Hal-hazırda o işlərin demək olar ki 80%-ni yerinə yetirmişik. Rabitə, elektrik, su xətlərinin yerinə altınları almışıq. Qaz xətti də o cümlədən yerinə altına alınıbdır. Kanalizasiya xətti, yağış suları xətləri sıfırdan çəkilir. Ondan başqa təmir bərpa işlərində təmir bərpa olunan evlərimiz var ki, hansı ki onları bərpa edirik və sıfırdan tikilən, yeni tikilən, yeni layihə ilə tikilən evlərimiz var ki, hansı ki onların da 70-80% işləri bitibdir.